Salam hörmətli həkimlər, həkim rezidentlər, tibb bacıları, tibb qardaşları və ümumiyyətlə maariflənmək istəyən hər kəsi salamlayırıq. MD Journal TV ənənəvi olaraq yenə də sizin qarşınızdadır. Artıq saatlar 5 tamamı göstərir. Və bugün bildiyiniz kimi 1992-ci il fevralın 25-dən 26-sına keçən gecə bizim tariximizdə Xocalı soyqırımı baş vermişdir və artıq bu gecə Xocalı soyqırımının 30 illik il dönümüdür. Xocalı həmişə bizim qəlbimizdə bir yaradır. Hələ ki, bütün dünya birliyi Xocalı soyqırımını tanımayacaq, biz yenə də Xocalıya ədalət istəyəcəyik. Xocalı kəndi bir kənd bir gecədə vəhşicəsinə qətlə yetirilib və ümumiyyətlə bəşər tarixində görünməmiş bütün amansız qəddarlıqlar məhz həmin gün erməni vandatları tərəfindən bizim körpələrə, uşaqlara, qocalara deməli, tətbiq edilmişdir. Ona görə də bugün biz heç vaxt unutmayacaq. Nə vaxta kimi ki Azərbaycan xalqı yaşayır, Xocalı faciəsi, Xocalı soyqırımı bizim qəlbimizdə bir yara olaraq qalacaqdır. Amma buna baxmayaraq, biz yenə də qalib xalqıq və bundan da böyük zirvələrə çatacaq. İndi isə keçək bizim verilişimizə. Bugünkü verilişimizin qonağı doktor Bəxtiyar Zeynalov, tibb elmlər doktoru, Caspian International Hospital-ın pediatr, neonatolog, reanimatologudur. Xoş gəlmişsiniz, doktor. Çox sağ olun, Şəhəllər xanım. Axşamınız xeyir, hörmətli kolegalar. Axşamınız xeyir, doktor. Təşəkkür edirik ki, dəyərli vaxtınızdan ayırıb bizim verilişimizə gəlmişsiniz. Borcumuzdur. Siz sağ olun, dəvətə görə. Çox sağ olun və ənənəvi olaraq digər spikerlərimizə verdiyim sual kimi qısaca olaraq bizi izləyənlərə öz təhsiliniz barəsində məlumat verin. Azərbaycan Tibb Universitetini bitirmişik 1995-ci ildə. İnternaturanı indiki pediatriya institutunda İnternaturanı pediatri institutunda bitirdik. Ondan sonra klinik ordinatura Sankt-Peterburqa yollandıq Rusiyaya və 1997-ci ildən 2005-ci ilə qədər orada çalışmışıq. Orada klinik ordinatura, sonra aspirantura. Bəli. 2001-ci ildə namizədlik dissertasiyasını müdafiə etdik. Ondan sonra isə 2005-ci ildə dil və lisenziyon imtihanları verib Yaponiyaya köçdük. Orada da 1-6 il çalışmışıq. 2011-ci ilin sonundan artıq Azərbaycandayıq. Burada çalışırıq. Nə gözəl ki, vətənimizə dönmüşsünüz, çalışırsınız. Doktor, bugünkü mövzumuz pulmonar hipertansiyon dediyimiz mövzu olacaq. Əslində, multifaktorial bir prosesdir və ümid edirəm ki, bütün səbəblərinə, hər bir şeyə toxunacaqsınız. Bilirəm ki, gedişat boyu artıq bizim verilişimizin başqa məstibi verilişlərdən fərqi odur ki, həkimlər bizdə təqdimat, presentation, sunum dediyimiz təqdimat eləyirlər və orada çox geniş etiologiya patogenezdən tutmuş diaqnoz, diferil diaqnozu, müalicəsi, hər bir şeyə xırdalıqlara toxunurlar və başlaya bilərsiniz çıxışınıza. Bir daha axşamınız xeyir olsun. Yəni, yerində olmuş dalın persist edən ağciyər gibi, necə isə deyilən bir problem, deyilən bir sindrom müasir neonatal reanimasiyanın ən ağır problemlərindən biridir. Və bugünkü günə qədər dərmanlar, metodikalar, səbəblər araşdırılır və yeni-yeni əlavələr edilir bu problemə. İndi bu günə kimi nə varsa da indi bir prezentasiya bir saat daxilində çalışacağam ki, toxunum. Təbii ki, burada dərmanlara, süni tənəffüs, ventilyasiya metodikalarına, parametrlərinə qısaca toxunacaq vaxt baxımından. İndi sonradan inşallah məsləhət olsa, imkan olsa, təbii ki, deyək ki, yüksək tezlikli ventilyasiyadır, oksid azotun istifadəsidir və s. və ilə axır. Bu dərmanlara sonraki prezentasiyalara lazım olsa, məsləhət olsa toxunacaq. Bugünkü gün isə yeni dolmuşların persist edən ağciyər hipertenziyası. Birinci növbədə bizim bu prezentasiyamızın məqsədləri barədə, yəni persist edən hipertenziya barədə əlaqədar olaraq fetal, intranatal və postnatal dövrünü nəzərdən keçirmək, nə baş verir, nədən başlayır, nə ilə qurtaranılır və s.
və PPHN-nin patofiziologiyasını başa düşmək, kliniki əlamətlərin anlamı və adekvat müalicə aparılması üçün, yəni bunu birinci növbədə mənşəyini başa düşmək lazımdır və sonradan uca artıq nə etmək və necə davranmaq, necə idarə etmək belə uşaqlara bu məsələlərə toxunacaq. Deməli, ağciyər damarları bildiyiniz kimi persistent vascular, pulmonary vascular resistance, yəni ağciyər kiçik qan dövranının təzyiqi vazokonstriktorlar ona təsir edir və bətin daxili dövrdə ağciyər qan dövranı olduqca azdır, məhduddur və buna təsir edən amillər norepinefrin, alfa-adrenergik stimullaşdırma, hipoksiya, endotelin, trombaksanlar, leykotrienlər və trombaksivləri aktivləşdirici amillər və prostaglandin F2-alfa. Və sonradan artıq intranatal dövrdə uşaq doğuşa girdikdə və doğulandan sonra mən sarı rənglə əsas amilləri qeyd eləmişəm. Bu prostatsiklin, prostaglandin D2, E2, oksidazota, siklik guanil monofosfat, siklik adenazin monofosfat, oksigen, adenazin və bradikininlərdir. Sonra prezentasiya boyu bu slayda qayıdacaq dolayısıyla. Burada sxem şəkilində anlamı üçün vazodilatasiya prosesinə hansı pathway-lərdə hansı yollar var. Birinci L-arginindən başlayır, NO sintetaza fermentinin iştirakı ilə oksidazot əmələ gəlir. Oksidazot guanilat siklaza siklini aktivləşdirir və guanilat monofosfat əmələ gəlir. Nəticədə bu vazodilatasiyaya təsir göstərir. İkinci pass və ikinci yol isə araxinoidik asiddən, araxinoid turşusundan siklagizik oksigenaza fermentinin iştirakı ilə əmələ gəlir prostatsiklin. O təsir edir adenilat siklazaya və siklik AMP, yəni adenazin monofosfat əmələ gəlir ki, bu da yenə də vazodilatasiya gətirib çıxarır ağciyər damarlarının açılmasına. Bu doğuş zamanı baş verən artıq problem, proseslərdir. Qısaca fetal qan dövranına toxunuram. Deməli, plasentadan pupavenli vena ilə gələn qan gəlir göbək venası ilə gəlir qulaqçığa, sağ qulaqçığa girir. Oradan foramen avali və persistens ductus arteriosus vasitəsilə sol qulaqçığa girir və sol mədəcikdən ümumi qan dövranından gedir qan. Sağ qulaq, sağ ağciyə, sağ mədəciyə isə təxminən 8-13% ümumi qanın miqdarı keçir və sonradan isə yəni çox cüzi şəkildə ağciyər qan dövranı funksionir, fəaliyyət göstərir. Fetal qan dövranı deməli dediyimiz kimi aşağı parsial oksigenin aşağı parsial təsiqi prostatsiklin və oksidazota və ADMA deyilən, yəni asimetrik dimetil arginin rəqabətə girərək oksidazota sintetazanı inhibə edir, yəni podavlyat edir və bununla da vazokonstriksiya prosesi fetal dövrdə davam edir. Postnatal qan dövranı isə sxem şəkildə də təbii ki, artıq uşaq doğulandan sonra ilk qışqırıqdan sonra işə düşür və paralel şəkildə kiçik və böyük qan dövranları fəaliyyət göstərir. Burada bətin daxili dövrdə pulmonary vascular resistance, elə bil ki, ağciyər kiçik qan dövranın təzyiqi çox yüksək olur. Sistem təzyiqə baxdıqda sonra hətta bərabər səviyyədə olur. Sonra ağciyər fəaliyyəti başlayan kimi bu ağciyər kiçik qan dövrandakı təzyiq artıq düşməyə, enməyə başlayır və normada 15-20 mm civə sütununa gəlib çıxır.
Və doğuş zamanı, значит, oksid azota sintetaza, təbii ki, bu siklik guanyazil monofosfatı artırır və prostatsiklinin artması, estrogenin təsiri ilə siklik adenozin monofosfatı da artırır və bu nəticədə vazodilatasiya gətirib çıxarır. Və təbii ki, bu значит, postnatal dövrdə artıq uşaq qışqırdıqdan sonra, nəfəs almaya başlayandan sonra oksigenasiya artır. Burada da yenə də qısaca şəkildə bu vazodilatasiyaya təsir edən faktorlardan yazmışıq. Ancaq sübut olunub ki, immunlu bəz oksid azota və siklik guanizil monofosfat yolu isə yolu birinci növbədə və daha güclü vazodilatatordur. Sistemik vaskular rezistensin artıq olması, plasentanın çıxarılması, doğuşla bağlı katexolanamin artması və soyuq mühit gətirib bu sistemik vaskular rezistensi artırır. Eyni zamanda doğuş fəaliyyətindən sonra, uşaq doğulduqdan sonra ağciyər daxili, kiçik qan dövran daxili təzyiqin emməsinə göstərir. Təsir edən amillər ağciyərlərin genişlənməsi, adekvat ventilasiya, oksigenləşmə və fidal ağciyərin mayesinin soğurulması. Deməli, əslinə qalsa, bugünkü gün üçün məlumdur ki, təxminən belə deyək də, qabaqçıl dövlətlərin statistikasına görə paçti 1000 uşaqdan 1,9, yəni 1000 uşaqdan 2 uşaqda, 19 uşaqda daha doğrusu bu ağciyər hipertenziyası yəni təsadüf edir. Və buna əmələ gətirən, bunun səbəbi olan anormallıqlar 3 qrupa ayrılır. Birinci növbədə adaptasiyanın pozulması, maladaptation, mən onu xırdalayacağım bu terminlərin hamısını, inkişafın pozulması, maldevelopment və inkişafın olmaması. Значит, adaptasiyanın pozulması, deyək ki, asfiksiyada doğuş zamanı olan baş verən ağır hipoksiya və s. gətirib, məsələn, nümunə kimi mekanial aspirasiya, mekanium aspirasiyası ilə doğulan uşaqlarda nə baş verir? Mekanium aspirasiya pneumoniyası, postaspirasyon pneumoniya. Respirator distress sindrom, tənəffüs yollarının tıxanması, kimyəvi pneumonit, endotelin və traboksan sərbəstləşməsi bu kimyəvi pneumonit nəticəsində və təbii ki, bu gətirib vazokonstriksiya çıxarır. Maldevelopment, yəni inkişafın pozulması olduqda bu isə ən ağır keçən idiopatik PPH, yəni idiopatik ağciyər hipertenziyası ingilis ədəbiyyatında black lung, yəni qara rəngli ağciyər hipertenziyası adlanır. Burada divar davarlarının genişlənməsi, həmar əzələlərin hiperplaziyası səbəb kimi, məsəl üçün, məlum olan artıq səbəb, deyək ki, ananın hamiləlik zamanı qeyri-steroid iltihaba qarşı əleyhinə olan preparatların istifadəsidir. Və bu da gətirib adductus arteriolosun daralmasına gətirib çıxarır ki, bu da və yuxarıda qeyd etdiyim proseslərin hamısını aktivləşdirir. Və genetik məlumdur ki, ailə hətta o belə deyək ki, ailə öyküsündə yəni nəsildə bəlkə nəsildə varsa da genetik artıq ehtimal çoxdur ki, doğulacaq uşaqlarda da baş vermiş olsun. Значит, bu nəyə gətirib çıxarır? Yenə də yuxarıda qeyd edeyim ki, oksid azota siklik guanilat monofosfatın əmələ gəlməsinin zəifləməsi, prostatsiklinin bu pathway-in pozulması və nəticədə gətirib reaktiv oksigen atomar kislorod deyək ki, superoksidismutaza bunların miqdarının artması, bunların hamısı vazokonstriktordur. Nəticəsi dediyimiz PPHN-dir. Və inkişafın olmaması. Bu isə nümunə kimi də gətirdik diafragmal yırtıq.
olduqca ağır bir problemdir. Olduqca belə deyək də müstəsna zəhmət və əziyyət tələb edən uşaqlardır. İstər əməliyyat qabağı, istər əməliyyat dövründə, istər əməliyyat sonrakı dövrdə və bunların da bunlarda baş verən ağciyər hipertenziyası olduqca belə deyək, terapiyaya çətin tabe olan təəssüf ki bu ağciyər diafragmal yırtığın əmələ gətirən səbəblər o cümlədən başqa orqanların hansısa inkişafını pozulmasına gətirib çıxar və bu uşaqlar əməliyyat qabağı olaraq, mütləq olaraq başqa ot ido, yəni baş beynindən tutmuş daxil üzvlər bəzən ot ido yoxlanılmalıdır ki, başqa qüsurlar çünki çox vaxt yanaşı gedən qüsurlar çox olur, çox təəssüf ki, çox olur. Və burada nə baş verir? Ağciyər hipoplaziyası məlumdur ki, məsələn, mədə bağırsaq, ağciyərlərdən daha tez başlayır inkişaf etməyə və diafragmanın hər hansısa səbəbdən əmələ gəlməsinin, embriogenezinin pozulması nəticəsində inkişaf edən bağırsaq qalxır döş qəfəsinə və əmələ gələn inkişaf edən ağciyərin çox ilkin dövrlərdə embriogenezinə təsir edir və nəticələr də dediyimiz kimi olduqca problemli uşaqlar olur. Deməli, müayinələr. Təbii ki, məsələnin səbəbindən asılı olaraq rengen, ağciyər döş qəfəsinin rengeni olduqca fərqlidir. Mekanial aspirasiya, mekanial aspirasiya kimi göstərir. Bayaq dediyimiz black lung, PPHN, yəni qara ağciyər, deyək ki, oksigenasiya rengeni olaraq normal görsənsə belə, ancaq görsənir ki, başqa əlamətlər, deyək ki, saturasiyanın aşağı olması, yüksək faizli kisloroda ehtiyac olması və s. artıq bilindirir ki, uşaqda ürəklə bağlı və yaxud ağciyərlə bağlı problemlər var. EKG bu indi müasir reanimasiyada davamlı aparılır 24 saat. Hiperoksik test 100% kislorodun verilməsinə baxmayaraq saturasiya 100-dən aşağı olur, qalxmır. Arterial qan analizi də götürsək, qan qazları analizi götürsək, PO2 100-dən çox aşağı olur. Kliniki olaraq pre və postduktal saturasiyanın fərqi, deyək ki, sağ əl və sağ ayaq, sol ayaq bunlarda olan saturasiya fərqi 10-15%-dən yuxarı olur. Bu da yenə də dolayısıyla göstərir ki, uşaqda ağciyər hipertenziyası artıq sindromu başlayıb. Və ən deyək ki, mütləq və informativ olan ekokardiografiya, yəni ürəyin ultrasəslə yoxlanılması, istər B-metod, istər Doppler, istər rəngli Dopplerlə və bu təbii ki, göstərir ürək qüsurlarının olub-olmaması, dediyim kimi, bu uşaqlarda çox yanaşı gedən qüsurlar var. Sağ-sol şuntu, batal axacaqla və foramen avali ilə və ağciyərdəki arterial təzik. Ağciyərdəki arterial təzik təbii ki, sistem təzikdən yuxarı olduqda və yaxud ən azı bərabər olduqda burada sağ-sol şuntu və yaxud iki tərəfli şunt baş verir və artıq müəyyən edilir ki, bu uşaqlarda, bu uşaqda, konkret uşaqda hər hansısa səbəbdən ağciyər hipertenziyası sindromu və yaxud əvvələr deyirdilər ki, persisteydən fetal qan dövranı sindromu. Bu bir balaca səhvdir. İndi ona görə ümumi qəbul edilmiş termin ağciyər hipertenziyasıdır.
Burada skematik olarak renkli şekilde gösterdik. Yani gördüğünüz gibi sol taraftaki ürek ve kan dövranı normal, sağlam kan dövranıdır. Sağda gösterilen şekilde ise gördüğünüz gibi PDA gösterilip ve foramen aval. Bunlar funksiyonir ve telir ve sağ sol şunt. Yani dolayısıyla ağciğerdeki küçük kan dövrandaki təzik sistem təzikdən yuxarı olmasını göstərir. Doktor, bir sualım var. Ümumiyyətlə bunun diagnozunun qoyulması, yəni erkən vaxtlarda, yəni çox çətindir mi digər ağciğer xəstəliyi differensiasiya etmək? Artıq bəlli bir yerə gələndən sonra belə deyək ki, gecikmir. Yoxsa ilkin olaraq da diagnoz qoymaq mümkündür mü? Düzünə qalsa, belə deyək də, xəstəxanadan xəstəxanaya fərqlidir. Fərqlidir. Xəstəxananın yani, imkanlarından, imkanlarından asılıdır. İmkanlardan asılıdır. Deyək ki, Rusiyada çalışdığım xəstəxanada, hətta Rusiyada çalışdığım xəstəxanada mən bunu ağciyər hipertenziyası sindromunu təxminən 98-97-ci illərdən rastlaşmışıq. Bizdə bir nömrəli uşaq xəstəxanasında Peterburqda artıq uşaq kardiyocərrahiyyəsi şöbəsi və mərkəzi var idi deyə uşaq doğuldu, gəldi bizə. Biz artıq nəsə hiss eləyən kimi istər saturasiyada, istər yüksək kisloroda ehtiyac olduğu halda dərhal çağırırdıq kardioloqu. Hətta konsilium şəklində eləyir. Hə, təbii ki, gəlirdi ixtisaslaşmış kardioloq, bizə deyirdi ki, ağciyər təzyiqi budur, qüsuru var və yaxud yoxdur. Və təbii ki, Yaponiyada İmperator Tibb Mərkəzində də bu, yəni a priori də bu qeyd şərtsiz mümkün idir və biz dərhal qoyurduq bu diaqnozu. İstər sonraki, orada Nagano'da da işlərdik, orada da həmçinin rək mərkəzi var idi deyə problemindən asılı olmayaraq lazım gəldikdə, məsəl üçün, hətta MR angiografiya edirdik və s. Yəni, uşağın qüsurundan, problemindən asılı olaraq, olmayaraq diaqnoz ilk saatlarda qoyulur. Onu da deyim ki, məsəl üçün, Rusiyadan fərqli olaraq, deyək ki, Yaponiyada, Amerikada, Almanyada, qabaqçıl inkişaf eləmiş dövlətlərdə artıq, məsələn, congenital herdiyyəf diafragmal, diafragmal yırtıq 99% hallarda antenatal qoyulur. Aha, 99% hallarda. Və təbii ki, artıq bu uşaq doğuşa gedəndə biz bilirdik ki, bu uşaq yani, nə gözləmək olar? Nə gözləyirəm bundan? Bəli, bəli, burdan nə gözləyirəm? Və mən, məsələn, deyək ki, və yaxud CCM deyirlər, sistik adenomatoz, congenital cystic adenomatous malformation of newborn lung, tozu samı. Yəni, bəli, cystic adenomatous malformasiya biz əvvəlcədən bilirdik ki, filan günü, filan tarixdə, filan saatdə, filan əməliyyatxanada belə bir uşaq da olacaq. Olacaq, nə gözəl. Və təbii ki, hər şey planlı şəkildə idi də. Təbii, təbii. Məsəl üçün, Yaponiyada biz artıq süni tənəffüs cihazı ilə gedirdik ora, hazır, deyək ki, məsəl üçün, herniya diafragmalizm halında yaxşı olar ki, anadan olan uşaq heç nəfəs almasın. Nəfəsi almasın və dəfələrlə də indi yalan deyərəm, onlarla belə uşaq yəni eksperiyensimiz var. Yəni müalicəsində, xilasında iştirak etmişik. Dəfələrlə olub ki, məsələn, gecə gəlib uşaq getmişik hazırlıq vəziyyətdə, uşaq doğulmamış, onun ciftinə fentanil vurmuşam ki, nəfəs almasın. Yeri gəlmişkən, burada da, Azərbaycanda da biz əvvəlcədən bilirdik belə bir uşağın doğuşunu Leyla Şıxlinskayanın klinikasında. Yadımdan çıxmaz, çağırdılar, bazar günüydü, dedilər belə bir uşaq var. Yəni, orada da əvvəlcədən bilirdik deyən artıq pupavinasına, ciftinə fentanili vurduq ki, uşaq nəfəs almasın. Yəni, bax, bu, əlbəttə ki, bu var. Çox... Bir də doktor, qan testlərindən laborator dedimir, belə bu hazırda indi bəhs etdiyiniz mövzuda baxırdınız mı? Nə dərəcədə bir informasiya verirdi? Yoxsa elə bir əhəmiyyət daşımırdı? Yox, belə uşaqlarda, yəni, dedimir, tromboz və tromboza meyillilik və yaxud baş vermiş trombozun
koagulopatiyanın hansısa göstəricisidir. Həkimlərin ona göre yazdığı suallardır. Ona göre bildim, boşa düşürüm. Belə hallarda bu istifadə edilmir. Yəni birinci növbədə qan qazları və yuxarıda qeyd elədiklərim, yəni rentgen və ekokardiografiya olduqca mühümdür. Bir doktorumuz da yazıb ki, türkçə yazıb sualı, egzersiz testləri, bu idman, fiziki idman testi, bir idman şeyi verirsə, məsələn, belə bir şeylər. Exercise bu, testi, belə bir şey yoxdur. Bir şey, yox, yox, yeni doğmuş. Yeni doğandan danışırıq. Hə, hə, yeni doğanda belə bir şey yox. Yox, yox, bəli, bəli. Aha, davam edək, doktor. Suallarınızı bu arada doktorlar yazın, biz hər birini oxuyuruq və cavablandırmağa çalışırıq. PPHN-in müalicəsinin əsas prinsipləri. İndi səbəblər barədə danışdıq deyə, patofiziyologiyası danışdıq barədə danışdıq deyə artıq prinsiplər demək olar ki, məntiqidir də. Birinci növbədə deməli, ağciyər damar rezistentliyinin və ağciyər arteriyasının təzyiqinin azaldılmasına yönəlmiş tədbirlərin həyata keçirilməsi. Məqsəd nədir? Məqsəd ağciyər qan dövranını artırmaq və sağ-sol şuntlarını dayandırmaq. Dayandırmaq, bəli. Bəyəx, yuxarıda qeyd elədiyim kimi, bu olduqca vacibdir və əsas patofizioloji amildir. Bəli. Ağırlaşdırıcı amildir, belə deyək. Və ikinci məsələ, sistem arterial təzyiqin ağciyər arteriyasındakı təzyiqdən, yəni sistem təzyiqin kiçik qan dövrətin qan təzyiqindən yuxarı saxlamaq ki, sanki bir baskı kimi də sistem təzyiq bu sağ-sol şuntu dayandırsın, sol-sağ əmələ gəlsin və yaxud ümumiyyətlə PDA bağlansın. Və əlbəttə məqsəd şunt istiqamətini dəyişdirmək, eject fraction çıxışını artırmaq, fraksiya vibrası, qan həcmini bərpa etmək və bununla da baş verən və ağırlaşdıran metabolik pozğuntuları aradan qaldırmaq. Bu qrupa PPHN-in ikinci formalarının inkişafına səbəb olan əsas patoloji prosesləri aradan qaldırılmasına yönəlmiş tədbirlər daxildir. Birinci növbədə hipoksiya, hiperkapniya, asidoz, bunların hamısı tənəffüslə bağlı bağlıdırsa bu tədbirlərlə aradan qaldırılır. Əsas deməli prinsiplərə nə daxildir? Deməli bu uşaqlar ən ciddi qoruyucu rejimdə baxılmalıdır və müalicə edilməlidir. Buna nə daxildir? İşıqsızlıq imkan daxilində, səssizlik. Bəli, bütün qaranlıq, sakit. Yəni, mütləq olaraq. Bəli. Mütləq olaraq. Yəni, adi toxunuş belə uşağın emosional statusunu dəyişirsə, ağciyər təzyiqi təəssüf ki, artır. Arterial təzyiqin və adekvat toxuma perfuziyasına saxlanılması, süni ventilasiya ilə oksigenləşmənin yaxşılaşdırılması, ağciyər qan da axınını artırmaq, bəyək dediyim kimi pH-ı, yəni 7-45, yəni alkaloz, süni alkaloz səviyyəsində saxlamaq, 7-45-7-55 arasında adekvat infuzion terapiya, selektiv və ümumi vazodilatatorların istifadəsi və inotrop dərmanların istifadəsi və sonda ECMO. Açıq, qoruyucu rejim dedikdə artıq hipotermiya, asidoz, anemiya, ağrı, həddindən artıq bunu ayrıca yazmışam, psixomotor həyəcan, yəni parlaq işıq, palatada səs-küy, personalın yüksək səslə söhbəti. Biz də təsəvvür edirəm, bu necə ola bilər? Dəhşətli bir şeydir. Hə, yəni də hər kəs öz yerində bununla mübarizə aparır. Mübarizə deyəndə ki, yəni bunların hamısını başa salırıq, mobil telefonların istifadəsi və s. Bəli. Təbii ki, bu qabaqçıl dövlətlərdə bunların hamısı mütləq olaraq. Belə özdə ki, olduqca... Biz də çalışıb, məqsədimiz də bu verişlər müəssisəsilə onu aşılamaqdır ki, yəni bax belə doktorlara da, çünki bizi izləyən bu dəqiqə elə doktorlarımız da həkimlər də, həkim rezidentlərdir. Yəni gündəlik, inanın ki, bu barədə söhbətlər gedir, yada salınır, çünki yəni повторение мать учения deyirlər. Yəni təkrarlamaq bilimin anası deməkdir. Yəni, hər dəfə bu söhbətlər var, aparılır.
valideynə qadağan eləyirik, valideynə deyirik ki, mobil telefonları söndürün və s. Yəni, yəni, biz de içeri gəlib dərhal uşağın şəklini çəkirlər, doğulan kimi hər yerə göndərməyin. Yəni, bu, belə deyək də, bu şeylerin hamısı bir növ, daha ümumi mədəniyyətə də bağlı olan şeylərdir. Və mən elə gəlir ki, birinci növbədə hər kəs öz yerində, həkim həkim kimi, tibb bacısı tibb bacısı kimi bu maarifləndirmə aparılmalıdır. Və hər bir şöbədə, şöbə müdürü, xüsusən də neonatoloji şöbədə bunları bildirməlidir, digər həkimlər də dəstəkləməlidir. Bəli, qeyd çərçivəsiz. Naşit sistemli arterial təzyiqin və adekvat toxuma perfuziyasının saxlanılması. Təbii ki, bu infüzyon terapiyadır, inotrop dərmanların istifadəsidir, kolloidal məhlulların və fresh frozen yeni buzlanmış plazmanın istifadəsidir. Doktor, inotroplardan biz patent adı çəkmirik tərkib olaraq. Yaponiyada hansından mənə maraqlı oldu istifadə edirdiniz? Yəni, hər yerdə istifadə olunandır da, deyək ki, təbii ki, birinci etap, birinci addım dopamindir. Dopamin aha, doza zavisimi. Bəli, doza, dozadan asılı olan inotropdur. Bunun beta 2 və alfa 2 dozaları, yəni 5 mikrogram kilogram çəkidən yuxarı olan dozalar. Təbii ki, dobutamindir. Son zamanlar Azərbaycanda bəzən yəqin ki, bu COVID ilə bağlı tapılmırdı, o indi artıq... Yenə var, bəli, bir müddət yox idi, indi yenə var. Bəli. Var, dobutamin də yenə də 10 adətən 20 arasında istifadə edirik uşağın təzyiqindən asılı olaraq. Bu birinci növbədə ürək fəaliyyətini, yəni damar yox, birinci növbədə sistem arterial təzyiq yox, immini məhz ağciyər, ürəyin inotrop və xronotrop təsiridir. Sonra təbii ki, noradrenalin və adrenalin 0,1 və düzdə ədəbiyyatda 0,5 yazılıb. No, sözün düzü də 25 illik, 23 illik fəaliyyət 0,8-ə qədər də istifadə etmişəm və öz xeyrini tapıb uşaq xilas edilib və istifadə etmişik. 0,8 mikroqram kilogram dəqiqəyə qədər. Sonuncu, yəni son zamanlar istifadə olunan inotroplardan milrinondur, imamrinon. Bunun özəlliyi odur ki, sistem təzyiqi artırır və mən ona qayıdacam və toxunacam və pulmonar təzyiqi isə aşağı salır və böyrək qan dövranına təsir etmir. Böyrək qan dövranına təsir etmir başqa inotroplardan fərqli olaraq. Yəni, istifadə olunan inotroplar bunlardır. Və bir də doktor, üzr istəyirəm. Salyan Mərkəzlərin xəstəxanasından bir doktorumuz yazıb ki, doktor fentanil vurduğunu dedi. Nə üçün onu? Fentanil analgetikdir, narkotik təsirlidir, tənəfüsü ləngidici funksiyası var. Yəni, bəli, doktor onu bayaq demək istədi ki, nəfəs almasın uşaq, onu tam aydın bəli, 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 bəli. Yəni, uşaq ağcər, daha doğrusu diafragmal yırtıqda uşaq nəfəsi alan kimi məlumdur ki, bəli, döş qəfəsində mənfi təzyiq yaranır və qarın boşluğunda olan bağırsaqdır, bütün üzvlərin hamısı artıq dolur döş qəfəsinə və hətta işləyən ağ ciyəri belə baskı edərək onu da atiliktaza kimi gətirib çıxara bilər. Ona görə təbii ki, fentanil istifadə olunur. 1-3 mikroqram kilogram sahada və bu məqsədlə də o cümlədən midazolam istifadə olunur 0,05-0,5-ə qədər dərəcə maksimum miligram kilogram sahada istifadə edirik ki, sedasiya olunsun. Uşağa xarici qıcıq amilləri ağrıdır və s. Bunların heç biri təsir etməsin. İstifadə olunur, bəli. Ventilasiya ilə oksigenasiyanın yaxşılaşdırılması. Burada indi mən toxunmuşam, düzdür, tənəfüs müalicəsinin ənənəvi üsulları da oksigen terapiyası, CPAP, nazal CPAP, ənənəvi süni ventilasiya, surfaktant və yeni metodlar. Yüksək tezlikli ventilasiya, high frequency positive pressure ventilation, high frequency jet ventilation və high frequency oscillatory ventilation. Oksid azotun inhalasiyası və ekstrakorporal membran oksigenasiya.
Vaxtımız çox elə də uzun deyil, ona görə bu tradisyon ventilasiya yox, birinci növbədə yüksək tezlikli süniyyə ventilasiyadan danışmaq istəyərdim. Bu artıq biz bunlara başlamışıq istifadəyə 1998-ci ildən Peterburg'a ilk aparatlar o zaman gəldi. Yəni, bu nə deməkdir? Ölü anatomik məkanın həcbinə bərabər və ya ondan az olan tidal volume, tənəffüs həcminin istifadə edərək dəqiqədə 150-1800 tənəffüs sürətində, yəni tezlikdə həyata keçirilən mexaniki ventilasiya, high frequency ventilasiya adlanır. Acid, bunlar cürbəcürdür. Əsas 4 növü var. Deməli, yüksək tezlikli, müsbət təzyiqli ventilasiya, high frequency PPV, bu xüsusi uyğunlaşdırılmış yüksək tezlikli cihazlar tərəfindən həyata keçirilən ventilasiyadır. V prinsipi, lüboy tradisyon ventilasiya aparatında bunu etmək demək olar ki, mümkündür. Yüksək tezlikli axın kəsici ventilasiyası. Bu, inhalasiya və eksalasiya fazaları zamanı yüksək tezlikli modulasiyalar və asilasiyalar yaradır. Bəzən buna pneumoperkusiya deyirlər. Və sonuncu yüksək tezlikli ventilasiyanın ən neonatologiyada belə də geniş istifadə olunan high frequency oscillatory ventilation şəkildə gördüyünüz Sensor Medix 3100 Amerika Birləşmiş Ştatlarının aparatıdır. Yəni çoxdan istifadə olunan aparatdır. Dediyim kimi biz bunu 1998-ci ildən istifadə edirik. Bu aparatlar da iki növə bölünürdü. Deməli, membran tipli oscillator, yəni gördüyümüz oscillator və piston tipli, portion tipli oscillatorlar. Bundan isə sözün düzü ancaq birinci növ Yaponiyada gördüm. Biz istifadə elədiyimiz metranın oscillator idi. Yəni, olduqca məmun qalınacaq bir şey idi və Sensor Magix-dən fərqli olaraq bəlkə Yaponiyada istehsal olduğunu üçün bir deyə bilmərəm. Ancaq mənə elə gəlir ki, sadəliyinə görə demək olar sınmayan bir aparat idi. Düzünə qalsa, hə, metranı istifadə elədiyimiz piston type, bax bu ventilator demək olar yalnız belə deyək də adi texniki baxış keçirirdi. Biz istifadə elədiyimiz yəni mən orada olduğum 6 ildə bir dəfə də olsun aparat zboy verməmiş bir aparat idi, Sensor Magix-dən fərqli olaraq. Yeri gəlmişkən sadəcə deyim bunu. Deməli, bu high frequency ventilasiya olan göstərişlər, əgər ənənəvi süni tənəffüs ventilasiyası zamanı mean airway pressure 10-12-dən yuxarı uşaq tələb edilsə də ki, oksigenasiyanı yaxşılaşdırsın, deməli, bu artıq göstərişdir ki, buna high frequency ventilasiya lazımdır. PIP 25, yəni nəfəsi vermə zamanı, alma zamanı PIP 20-25 cm-dən yuxarıdırsa, deməli, su sütunundan buna artıq uşaq high frequency ventilasiya ehtiyacı var. FiO2, yəni oksigenin faizi 80%-dən yuxarı tələb edirsə, təbii ki, bu da o cümlədən. Və oksigenasiya indeksi 12-dən yuxarı isə, oksigenasiya indeksi aşağıda yazmışam, yuxarıda göstərilən səbəblərin, yəni amillərin, daha doğrusu orta tənəffüs təzyiqinin, FiO2-nin və PO2-nin nisbiliyidir ki, 12-dən yuxarıdırsa, deməli, artıq uşağın oscillator ventilasiya ehtiyacı var. Oscillator ventilasiya indi böyük bir mövzudur. İndi məsləhət olsa, ehtiyac olarsa da o barədə ayrıca bir söhbət, geniş söhbət etmək olar. Ancaq əgər uşağın artıq oscillatora ehtiyacı varsa da və diaqnoz artıq ağciyər hipertenziyasıdırsa, təbii ki, artıq ingalyasyon oksid azota ehtiyac var. Və oksid azota 1998-ci ildə Nobel mükafatı, bunu tibbdə istifadə edən Robert Fürgot, Amerika Birləşmiş Ştatları və Fərid Murad, türk mənşəli həkim və Louis Ignaro
Bunlar hamısı Amerika Birleşmiş Ştatlarının alimləridir. Azot oksidin ürək damar sistemində siqnal molekulu kimi belə bir mövzuda Nobel mükafatı laureatına almışdılar. Oksid azot da son zamanlar, son 20-25 ildə dediyim kimi bu bunun bədəndə fiziologiyada və patofiziologiyada iştirakı başlayıb öyrənilməyə məlum olub ki, 5 növ oksid azota sintetaza var və bu 5 növ oksid azota sintetaza 5 növ oksid azota əmələ gətirir ki, hansı ki cürbəcür toxumalarda və proseslərdə iştirak edir. Makrofaglarda və monositlərdə, deyək ki, onların hüceyrələrə, mikroblara qarşı olan sitotoksik fəaliyyətini artırır. Endotel hüceyrələrdə olan oksid azota guanilat siklazaya pasveyindən damarların təziqinə, damarların vazokonstriksiyası, vazodilatasiyasına təsir göstərir. Oksid azota bəzən adlanır hətta endotelium relaxing faktor. Endoteliumun relaksasiyası üçün olan bir faktor kimi adlanır. Oksid azota mərkəzi sinir sistemində sinaptik ötürülmə funksiyası da funksiyada iştirak edir. Oksid azota məlumdur ki, məsələn, biz dediyimiz septik şokda, artıq idarə olunmayan septik şokda sepsis zamanı, o cümlədən yeni doğulmuşlarda oksid azotanın miqdarı 1:1000 artdıqda, yəni katastrofik olaraq vazodilatasiyaya gətirib çıxarır və artıq bu xəstələrin təziqini heç bir dərman vasitəsi ilə qaldırmaq mümkün olmur. Və bu mövzuda hətta müəyyən tədqiqatlar da gedirdi ki, iminli, bax, bu yolla əmələ gələn oksid azota işləyən, daha doğrusu, oksid azotanın sintetazanın blokatorunu hətta çalışırlar ki, indi bunu sintez etsinlər ki, belə uşaqlara kömək məqsədilə. Yəni, olduqca vacib, olduqca mühüm, olduqca çox şaxəli bir substansiyadır və müasir neonatal reanimasiyada da çox geniş vüsət alıb. Biz buna başlamışdıq istifadəsinə 1999-cu ildə. Yadımdadır ki, belə yarı kriminal, yəni çünki hətta eksperiment səviyyəsində bunu adlanırdıq. Bizim adını çəkim rəhmətli şefimiz var idi, Vyacheslav Andreyeviç Lyubimenko Peterburqda deyirdi ki, слушайте, вы делаете, я отвечу. Siz eləyin, mən cavabını verəcəm. Gedirdik laboratoriyada, hərbi laboratoriyada, bu da promışın oksid azota deyil, bu vısakakişinli, yüksək təmizlikli oksid azot olmalıdır. Bunu hərbi, Rusiyada çoxdur da, bu hərbi institutlar filanlar, bu hərbi laboratoriyadan zakaz elirdik, balonda, taksinin bagajında bunu gətirirdik və başlamışdıq istifadə etməyə. Amerikalılar bizə onda vermişdilər məhz oksid azotanı ölçən xüsusi cihaz, medqemoglobini ölçən xüsusi cihaz və sadəcə deməli balondur, onun üstündə ştutsırdır, xüsusi cihazdır ki, ölçür və həmən deməli oksid azota təbiətdə çox qısa bir müddət yaşayır, bir neçə saniyə. Və özəlliyi odur ki, uşağın ağciyər tənəffüs sisteminə daxil olur və kiçik qan dövranının damarlarını relaksiyas edərək də məhv olur. Yəni, sırf sistem təziqi demək olar, sistem təsiri yoxdur. Sırf ağciyər hipertensiyasına, ağciyər bu bugünkü mövzumuza olan problemə təsir edir. Naşit, əgər oksigenləşmədə oksigenasiya indeksi 20-25-dən yuxarıdırsa, bu artıq oksid azotaya olan göstərişdir. Ağciyər hipertensiyası ekoqrafik olaraq, bəyək yuxarıda qeyd elədiyimiz kimi, şunt, PDA və foramen avialı vasitəsilə artıq təsdiqlənirsə də, oksid azotaya ehtiyac var. Sağ, sol şunt.
İki istiqamətli, yəni bir direktor şunt hətta varsa da oksid azota istifadə edilməyə artıq göstərişdir. Və ağciyər təzyiqi 40 mm civə sütunundan yuxarıdırsa, yəni bu deməkdir ki, vaxtında doğulmuş uşağın arterial, orta arterial təzyiqindən yüksək təzyiqdir ki, bərabər ən azı təzyiqdir ki, bu oksid azotaya ehtiyacı var. Təbii ki, hər bir dərmanda olduğu kimi bunun da əks göstərişləri var. 32 həftəyə qədər olan hamiləlik, yəni hamiləlikdən doğulmuş uşaqlar, trombositopeniya, 50 mindən aşağıdırsa intravikulyar, yəni mədəcik daxili 3-cü, 4-cü dərəcəli qan sızmalar, anadan gəlmə ürək xəstəliklərinin bəzi növlərində yüksək ağciyər təzyiqi, yəni uşaqların vəziyyətini naborod əksinə yüngülləşdirən vəziyyətdir. Ona görə istifadə olunmur. Aortal stenoz, interruptor, aortik, aorta ark, yəni göğsü, hipoplastik ürək sindromu, TAPVR, yəni total anomalies of pulmonary venous return, ağciyər venaların total geri dönüşü olan sindromda ağciyər təzyiqi, yəni bu oksid azotadan istifadə əks göstərişdir. Və ağciyər vazodilatatorları, sildenafil, bu son zamanlar çox geniş bildiyimiz Viagra, yəni fosfodiesteraza 5-in inhibitorudur, siklik guanidin monofosfatı artırır və dozirovka piros verilir, Azərbaycanda ən azından piros verilir. Bu hələ ki protokollara daxil deyil, ancaq bir çox artıq məqalələr var ki, bir çox artıq yəni investigation, yəni bu tədqiqatlar var ki, bu dərman olduqca yəni qənaətbəxş nəticələr verir ki, bəli. Biz öz Azərbaycanda da bunu artıq başlamışıq istifadə etməyə. Bəli. Və müsbət nəticəsini görürük. Təbii ki, bunu gərək görmək bir ayrı, konkret olaraq gərək, təbii ki, bu stasiya şəkilində, bir tədqiqat şəkilində aparılsın, ancaq kliniki olaraq müsbət nəticələrimiz var. Yuxarı bayaq qeyd elədiyim milirinon, dozirovka 0,10-25-dən 0,75-ə qədər mikroqram, kilogram dəqiqəyə istifadə olunur. İngalyasiya edilən və yaxud vena daxili vurulan prostatsiklin, bu da sonuncu tədqiqat 2018-ci ilin tədqiqatıdır bu barədə. Düzdür, çox az sayda olan uşaqlarda istifadə edilib, ancaq olduqca qənaətbəxş nəticələr var. Böyüklərdə çoxdan artıq istifadə olunur, ancaq yeni doğulmuş uşaqlarda da artıq başlanılıb yavaş-yavaş istifadə eləməyə. 2 nanogram, kilogram dəqiqəyə dozası ilə və ağciyər damarlarını genişləndirir. Yenə də oksid azotanın bədəndə olan miqdarını artırmaq yolu ilə. Basentan, yəni bu endotelin reseptorların antagonisti, bu da artıq yavaş-yavaş kliniki praktikaya daxil edilən, yavaş-yavaş daxil ediləcək bir dərmandır. Azərbaycanda sözün düzü bildiyim qədər mərkəzi klinikdə artıq başlanılıb, bəzən istifadə edirlər həmkarlar bu dərmandan. Hələ biz, mən özüm bu dərmandan istifadə etməmişəm, yəni bir şey deyə bilmərəm. Və tarixi əhəmiyyəti olan məlum maqnesulfat, əgər ağciyər hipertenziyası təsdiqlənirsə, əvvəlcə bolusla, sonra da davamlı olaraq bu dərməndən istifadə edilir. Monitoring, yəni həyati funksiyalar, təbii ki, saturasiya, arterial təzyiq, ürək döyünməsi, qan qazları, pH və arterial qan qazları. Belə uşaqlarda, ümumiyyətlə, çox olduqca ağır uşaqlarda deyən birinci növbədə arterial qan qazları istifadə olunur. Yəni, kapilar qan qazı da arterializir olunmuş qanın qazıdır, ancaq
protokola qalsa, həqiqətə qalsa, mütləq olaraq arterial danqazlar istifadə edilməlidir. Naçit qan qarışığı, qaz qarışığında oksid azotanın ölçülməsi. Oksid azota istifadə edilirsə də artıq qəbul edilmiş parametr var. 20 ppm. ppm parts per milyon. Qan qazlarının qazlar qarışığının qazlar qarışığında hər hansı qazın miqdarı ppm ilə ölçülür və 20 ilə başlanılır, sonra da uşağın vəziyyətindən asılı olaraq aşağı salına bilir. Əgər kliniki olaraq və laborator olaraq uşağın vəziyyəti stabilləşirsə, müsbətə doğru gedirsə, azaldılır. Qanda hemoqlobinin səviyyəsi normada bu 3%-a qədərdir, ancaq mütləq olaraq kontrol edilməlidir, çünki hemoqlobinin özü belə olduqca ağır bir problemdir və buna imkan daxilində imkan verməmək lazımdır. Bu, bayaq yuxarıda qeyd elədim, yəni bu, məsələn, bu uşaqların əsas da diafragmal yırtıqla olan uşaqların əməliyyatdan əvvəl mütləq olaraq OTIDO yoxlanılması bəli, mütləqdir. Yəni, yanaşı xəstəliklərdə aşkarlanmaq üçün. Bəli, bəli, bəli. Yanaşı problemlər mütləqdir. Mənim belə bir yeri gəlmişkən uşaq var idi məndə, Peterburqda doğulanda. Doğulmuşdu, gətirdik, gecə mən növbədə idim, qəbul elədik, stabilləşdirdik. Diafragmal yırtıq idi, əməliyyata yola saldıq. Bir gündən sonra əməliyyat olundu uşaq. Əməliyyat sonraki dövrdə çox belə də hamar keçirdi, problemsiz keçirdi. Ancaq artıq ekstubasiya elədik, ekstubasiyadan 1-2 gün sonra gördüm ki, uşaqda tənəffüs açılmazlığı artır. Yenidən rengen, bu, o yoxladıq, kardiyologu çağırdı, kardiyolog gəldi, dedi ki, bilirsən, dedi, bu perikarda maye yığılır. Perikarda nə səbəbdən maye yığılırsın? Dedi, vallahi bilmirəm. Ancaq fakt, perikardda maye var, ona görə uşağın ürəyi normal fəaliyyət göstərtmir, ona görə sizdə bu problemlər yanar. Yəni, tənəffüs çaşmamazlığına gətirib çıxaran problem birinci növbədə kardiyal problemdir. Ultrasəsin kontrolu ilə girdik perikarda, mayeni çəkdik, uşaq rahatlaşdı, sakitləşdi, normal vəziyyət yenə də, üstündən bir gün, iki gün keçir yenə də. Və bu problem bir 3-4 dəfə davam elədi. Günlərin bir günü Azərbaycanda da çox tanınır. Mənim bir həmkarım var idi, Alexey Valeriyeviç Mostovoy. Zəng elədi ki, bilirsən, Tori Bono quşul. Sən uşağı tələf oldu. O da necə? Dedi, hə, ürək dayanması X verdi. Neynədiksə, bir şey alınmadı. Heç nə, gecə, neynəyəsi, gecə idi. Səhərsi gün gəldi, şef dedi ki, deyvo spasal, deyvo idi, xarani. Sən bunu xilas eləmirsən, ged özündə dəfn elə. Çox yaxşı bir insan idi. Nasıl amcəli? Uşağı götürdüm, getdik patanatomik. Azərbaycanda təəssüf ki, bu çox istifadə edilmir. Mən Azərbaycanda yadımda olan bir uşaqdır ki, yəni bizdə klinikada, Leyləş Klinski Klinikasında tələf olmuşdu. Onu mən təşrihdə deyirlər, aparmışam. Uşağı apardım təşrihə. Burada da dedilər ki, heç nə, göz üçün iştirak eləyəcəksən mi? Dedim, hə, çox maraqlıdır, bu niyə belə olsun? Uşağı açanda baxdıq ki, sən demə, uşaqda anadan gəlmə perikard yox imiş. Uşaqda anadan gəlmə perikard yox imiş. Perikard, uşaq ürək sırf iki ağciyərin arasında və mediastinumda yerləşirmiş və bu da uzidə görünmürdü. Nasıl hamdəli, görünməyəcək bir şeydir. Perikardın yalnız
ürəyin əsasında çox kiçik bir üç bucaq şəkilində hissəsi var idi. Ümumən yox imiş. Və bu da təbii ki, uşaq perikardsız yaşaya bilməzdir. Ora yığılan iltihabı maye son nəticədə gətirib uşağın ürək miyokardının geniş infarktına gətirib çıxarmışdı və uşaq tələf olmuşdu. Yəni, belə olmaması üçün təbii ki, belə uşaqlar mütləq olaraq bir neçə mütəxəssis tərəfindən birinci növbədə ürək yəni kardiyolog tərəfindən və böyrəklər, qaraciyər, başqa üzvlər də daxil olmaqla yoxlanılmalıdır ki, baş beyni, çünki səbəbi əmələ gətirən, bu problemi əmələ gətirən səbəb başqa orqanlara da təsir edə bilər. Və son nəticədə ECMO, ekstrakorporal membran oksigenasiya. Bu, belə deyək də, 21-ci əsrin əvvəllərində, 20-ci əsrin sonu, 21-ci əsrin əvvəllərində meydana gəlmiş bir, daha doğrusu, reanimasiyada istifadə olunan bir metodikadır yeni doğulmuşlarda. Məqsəd həmişə olduğu kimi toxumaların adekvat oksigenləşməsini təmin etmək, eyni zamanda geri dönməz ağciyər zədəsindən qorumaq, ağciyər təzyiqini azaldır və ağciyər yüksək təzyiqini tənzimləyir və buna göstəriş, əgər birinci növbədə indeks oksigenasiya 40-dan yuxarı olarsa da, bəyək yuxarıda qeyd elədiyim indeks oksigenasiya. Azərbaycanda yeni doğulmuşlarda ECMO, yəni hələ ki təəssüf ki istifadə edilmir və yüngül olaraq toxunmaq olar. Ağır reversiv tənəffüs və ürək çaşmamazlığı üçün olan xəstələrdə həyatı dəstəqi təmin etmək üçün istifadə olunan bir metodikadır. Ölüm faizi, ölüm göstəricisi 80%-dən çox olan xəstələrdə istifadə olunur. Əks göstər, ümumi daxil etmə prinsipləri 33 həftədən yuxarı olmalıdır uşaq, geri dönən ağciyər xəstəliyi, yuxarıda qeyd olunan xəstəliklər və 80%-dən çox proqnozlaşdırıla bilən ölüm bu uşaqlar, bu xəstələrdə istifadə olunur. Vena, venoz, vena arterial növləri var. İndi dövlətdən asılı olaraq bəzi dövlətlərdə vena, venoz, bəzi dövlətlərdə vena arterial daha çox istifadə olunur. Yəni, ümumi görüntü olaraq belə görsənir. Yəni, mən Rusiyada biz istifadə etməmişik, ancaq Yaponiyada demək olar bir 20-yə yaxın uşağın ECMO-sunda iştirak etmişik. Sağ qalanları da çox olub, təəssüf ki, tələf olanlar da çox olub. Olduqca, belə deyək də, olduqca bahalı bir metodikadır. Olduqca bahalı və o bəzən daha hətta o ECMO-ya salmamış, mən yazmışam, özünüz üçün aşağıdakı sualları cavab verməyə çalışmalısınız. Bu ürək ağciyər patologiyası potensial olaraq geri dönəndir və yaxud yox. Slaydı zəhmət olmasın. Digər orqanları və nə dərəcədə təhlükəsizdir? Deyək ki, ECMO-ya salırıq, baş beyinlə qan sızırsa da artıq bu öz belə deyək də, buna dəyərmi yəni? Bəli. Olduqca belə deyək bir yəni çox yüksək səviyyəli və bir metodikadır, ancaq eyni zamanda təbii ki bu axırıncı əlaç kimi istifadə olunur. Cihazların özü olduqca bahadır və metodikanın özü də olduqca bahadır. Hələ ki, dediyim kimi, Azərbaycanda yerində olmuşlardı, mən istifadəsini eşitməmişim. Bu qədər. Aha, çox sağ olun, doktor. Siz sağ olun. Geniş, gözəl çıxışı üçün bir sual var doktorumuzdan. Yazıb ki, bu xəstəlik diafragma yırtığından
necə differensiyasiya edim? Aslında doktor bunu danışdı, hətta qeyd elədi ki, antinatal belə artıq qeyd olunur, UCM müalicəsi ilə bilinir belə. Klinik əlamətlərinə görə soruşur ki, necə fərqləndirə bilərəm belə bir sual? Əgər diafragmal yırtıq birinci növbədə rengen tələb edir. Rengen, yəni düzdə ədəbiyyat yazır ki, məsələn, auskultasiya zamanı əgər sol tərəfdə demək olar, siz ağciyər uşağın inspirasiyasını eşitmirsinizsə, uşağın tənəffüs səsi əvəzinə bağırsaqların ilgəhlərinin səsini eşidirsinizsə, bu bir məsələ. İkinci, ağciyər bütün demək olar ki, bir çox qarın daxili üzvlər hamısı tənəffüs döş qəfəsinə daxil olur deyə lacividni живот deyirlər. Yəni qarın tamamilə boş olur. Bu da bir ikinci kliniki və təbii ki saturasiyanın aşağı olması, yüksək faizli kislorodun tələb olunması, bunların hamısı kliniki olaraq bu şeyə bu diaqnozu qoymağa imkan verir. İmkan verir. Əslində doktor özü çox geniş danışdı, hər tərəfli yəni informasiya verdi və qeyd etmək istəyirəm ki, verişimizin təkrarı bir az sonra Facebook səhifəsində MD Training-in, eyni zamanda MD Journal TV eyni adlı YouTube kanalına da yüklənəcəkdir. Diqqətlə izləyə bilməyənlər kim ki işdə idi, yolda idi, izləyə bilməyib, slaytları qaçırıbsa YouTube kanalımızdan MD Journal TV-nin təkrarını izləyə bilər. Mən doktorumuza bir daha dərin təşəkkürümü bildirirəm. Gəldi bizlərə, hər kəsi marifləndirdi. Qeyd etmək istəyirəm ki, verilişimizin qonağı tibb elməri doktoru Bəxtiyar Zeynalov doktoru idi və növbəti həftədə inşallah bizləri izləməyi unutmayın və bugünlük bu qədər. Sizinlə sağollaşıram. Sağ olun. Sağ olun.